Azərbaycanda koronavirusla mübarizə tədbirləri çərçivəsində dövlət səviyyəsində mühüm işlər görülsə də, bu məsələdə vətəndaşların üzərinə böyük məsuliyyət düşür. Baş epidemioloq İbadullah Ağayev əhaliyə müraciət edərək bildirir ki, virusa yoluxma təhlükəsi tamamilə aradan qalxana qədər insanlar bacardığı qədər evdə oturmalıdırlar. Mən sizdən xahiş edirəm, bu müddət ərzində böyük ticarət mərkəzlərimizə, mollara, müxtəlif tədbirlərə getməyəsiniz. Burada yoluxma ehtimalı çoxdur. Siz əgər evdə oturmuşsunuzsa, xüsusən yaşlı əhalimiz özünü bundan daha artıq qorumalıdır. Və evdə əgər hərarəti olan varsa, mütləq həkimlərimizə müraciət etsinlər, təcili yardım çağırsınlar, yaxud sahə həkimlərini çağırsınlar. Və xahiş edərdim ki, evə gələn həkimlərimizin qorucu vasitələrindən istifadə etdiklərindən siz qorxmayasınız. Həkimlərin də sağlamlığı lazımdır. Və qida məhsullarına fikir verəsiniz. Çalışın, qohumlarınızla, əzizlərinizlə bu bayram günündə müvəqqəti olaraq bu infeksiya sovuşmağa qədər yaxından təmasda olmayın. Hər biriniz öz evinizdə bayramınızı keçirdin və çalışın. Uşaqlarınızdan müğayət olun. Uşaqlarınız da həyətdə digər uşaqlarla təmasda olmasından çəkinin. Baş epidemioloq deyir ki, evdə oturmaqla yanaşı bir sıra gigiyenik qaydalara da əməl etmək lazımdır. Ailə üzvləri əgər bayırdan gəliblərsə, evə girərkən heç kimə əl vermədən bilavasitə gedib əllərini yusunlar, sabunlu məhlulla üzlərini yusunlar. Ondan sonra əgər işlətdiyi qab, qaşıq nə varsa istifadə olunandan sonra mütləq dezinfektantlar tərəfindən yuyulmalıdır və xəstələr əlaməti, yəni mən koronavirusu nəzərdə tutmuram. Hərarəti olan xəstələr mütləq həkimlərə müraciət etsinlər. Ev şəraitində əgər görürsünüz ki, şəraitiniz, mənzil şəraiti sizə imkan vermirsə, xəstə varsa heç olmaya ortadan pərdə çəkin. Xəstələrə qulluq etdikdə maskalardan istifadə edin. Ən ümumdə şərtlərdən biri də odur ki, heç olmaz bir saatdan, iki saatdan bir otağın havasını mütləq dəyişin. Epidemioloq koronavirusla bağlı təlaşa qapılmağa ehtiyac olmadığını, sadəcə gigiyenik tövsiyələri ciddiyə alaraq əməl etməyin vacib olduğunu vurğulayıb. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.